inkişaf eləmiş Azərbaycan vətəndaşı. Bizim haramız inkişaf. Göz hara götürdü Sumqayıt icra hakimi? Öz balasını bura götürdülər bəyəm icra hakimi. Cənab prezidentin qərarları var, fərmanları var, əmirləri var. Vətəndaşa yuxarıdan aşağı baxmayın, kömək edin vətəndaşa. Hər olur mu, heç bir problem yoxdur. Yaşayış var burada birinci mərtəbədə? Yox, burada yaşayış yoxdur, yox. Burada yox yaşayış. Daha bir dəqiqə bax, bax budur, bax, bax görürsünüz. Bax budur. Kionət idi burada. Bax budur. İnsan... Subayetin bizi hakimi bizi elə sevir ki, gəlmiş götürdü, bak bizi buraya, bak bu tarafa yere. Buraları bağlamışıq, içinin adını bozulmasınlar. Burada en bərbat gündəri. Her yer bərbat gündə, her yer. Dağılır, tökülür, her yer, her yer. Demolar bağlamışıq. Ne yapalım, bağlamışıq. Bak buraya götürdü bizi hakim, bak. İyi, koku, karakan, siçan, ilan, kurbağa. Gör ne, bak bak bu vəziyyət. Bak Sumqayıtın bizi hakimi, bak buranı da açacağım. Görüm asa verəcəm buranı. Açacağım buranı, yedin. Açacağım buranı. Hala çöktü Sumqayıtın bizi hakimi. Görün hara çöktü, bak bak bak. Orada. Yuxarı çekin, yuxarı. Paneller çürüyüb təmiz, panellerle gündəlir. Paneller zaten çürüyü, sökü. Uşaqlar burada yaşayır, burada oynayır. Bu uşaqların ataları, şey, anaları yoxdur, yetimdir bu uşaqlar. Bu körpə uşaqlar, burada belə uşaqlar çoxdur. Bizdən heç kim maraqlanmır. Sumqayıt icra hakimi prezidentdən qorxmur, Allahdan qorxmur, prezidenti bizdə vezinə alır, qərarını da vezinə alır. Budur vəziyyət. Biz vətəndaşlara belə zülüm çəkməliyik, icra hakimi də orada çəkməliyik. Burada tutacaq yoxdur uşaqlar deyə. Bak tutar, deyə uşaqlar. Uşaqlara ehtiyat olur. Ya, 21-ci əsr Azərbaycanımız, gözəl prezidentimizin gözəl qərarlarını icra eləməyən icra hakimi Fərid Zakir. Qəddar zalim, bunun gözünü çəkəcəm ki buranı. Bura şey olmasın, qovruza girməsin səni. Elə ki, bir sizə yalandan gəldi buranı remont et, göyə remont edirlər. Görsünüz mü bak? Gəlin, xahiş edirəm. Bak, buranın her yeri geldi, her yeri berbat yönde. Bakın, fahiş edilir. Paneller çürüyor. Her yer. Gelin kesin bura fahiş edilir, bunu anlıyorsun. Köstün Azerbaycan baksın, prezidentimiz baksın. Bakın, hayat lan. İcra hakimi bizi böyle götürdü. Bak, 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 bak. Ne bir şey lan? Burada insan yaşayar mı? Burada insan yaşar da ya. İcra hakiminin de bağı, bostanı, her şeyi de var. Hanım vatandaş memnuniyeti. Prezidentimizin kararını ziyaret edemezler, icra edemezler. İcra hakimi hiç kimi sayıyor, Sumqayıtın icra hakimi. Bu benim evim. Sumqayıtın icra hakimi koyup, bak bu kapını. Yalanlar remont edildi diye tuvalet kapısı da koyup. Tuvalet kapısı ne kapısı bilmiyorum, cekil işe getirdi koydular. Gör remont edildiler. Bak, çıkar da yavru. Salam. Gelin hanım, hoş geldin. Çıkar da yavru, tez çıkar. Sumqayıtın icra hakimi o bir yatakhanada. Suyun ışığını kəsirdi, bundan da 5 metr idi mənim balalarımın ərəyəqi, bax. Su ışığı olmadı, uşağımın ərəyəqi bu günə düşdü. Bunu zakir elədi, icra hakimi. İcra hakim, bax, bax, bax. Suyumuzu, ışığımızı kəsirdi, icra hakim, bax, uşağımın ərəyəqi bu günə düşdü. 850 manata qədər pul borcum var, hələ də heç ödəyə bilmirəm. Ödəyə bilmirəm. Ermənilər o yandan məhv edirlər biz Azərbaycanlıları, bunlar da bu yandan. Kızım, sən sif toxuyursan, Fabian nədir? Adın nədir sən? Bak buna bak, ellerine bak lan. Ellerine bak, buna bak. Hamısı belədir, bak bak bak, budur, bak buna bak. Görsün ellerine. Sumqayıtın icra hakimi orada suyumuz ışığımız kəsirdi. 8 ay suya ışığı. Antitan sanitariyadan olub bu. Bəli, bəli, su ışıq yok, bir tarakan gelirdi orada. İlan, qurbağa. Her yere şikayet edin. Neç otağdı bura? Buraya 2 otaq verirler, bak budur, bak. Gəlin qurbağa, bak. Bu bizim xunamız, bak bunu. İnkişaf eləmiş Azərbaycan vətəndaşı. Bu bizim xunamız. Bu bizim hamamımız, tuvaletimiz. Şey yandıranı. Ha, bu bizim hamamımız, tuvaletimiz. Bağışlayayım, özür istiyorum. Üzrəncilərdən. Ha, budur, bak. Çox. Burada mən müraciət edirəm cənab prezidentimə. Ali baş komandanıma. Qurban olum sizə, cənab prezident. Bu bayraq uğrunda canımı da verməyə hazıram. Adım Elsevəndir. Elsevəndir, mən şəhid olma, niyə şəhid olmamışam? Mən ona yanıram.
Bu bayrağa canım da kurban. Ama bu bayrağın altında bize zulüm verirler Cenab-ı Prezident. Mehriban Hanım sizi de saymırlar. Cenab-ı Prezident sizi de saymırlar. Sizin vatandaş memnuniyetine ileri gelen siyasetiniz var. Bu icra hakimleri, bu memurlar sizi saymırlar. Korkmurlar sizden Cenab-ı Prezident. Bize balalarımıza, körpə balalarımıza maddi, mənəvi, psixoloji zərbə vurublar Cenab-ı Prezident. Bura köçmək üçün Sumqayıtın icra hakiminin bacısı oğlu, yekə qarındı bu boyda Hüseyin, yeklərin böyüyüdü. Maşını, evilloları, her şeyi var Sumqayıt icra hakiminin bacısı oğludur. Dedim, bura köç, bura köç, sənə 6.000, 5.000 pul verəcəm, dedim uşağın əlini sağaltdırasam, çox şikayet edirsən sən. Dedim, dedi, videolarını yığışdır hər yerdən. Dedim, yaxşı. Köçdük bura, Babel'in yanından bir remont elədi, köçdük bura, bu qəzalı yataqxanaya. Gəldim bura, getdim, müradif elədim icra hakiminə, Teymur Səmədov da Allahdır. Getdim bacı oğluna, dedi ki, bizim pulumuz yoxdur, sənə borcdu yox. Nə pulumuz var, nə paramız var, heç nəyimiz de yoxdur. Pulumuz yoxdur. Az sonra ne cəmaatı? Ham, sizdə olan pul heç bir Clinton'da yoxdur. Putin'de de yoxdur sizdə. Erdoğan'da da yoxdur sizdə olan pul. İndi sizin şikayetiniz. Şikayetim odur ki, hanım qurban olun. Bax, bu yere insan öz balasını... Neçə nəfər yaşıyorsunuz bu evde? Bu evde 4 nəfər idi, ha? 4 nəfər. 4 nəfər. Bəli, 2 körpə. Bunları vətən... Bu gələcəyin əskəridir, bu gələcəyin. Bunun bədəndə vitamin yoxdur. Bədəndə vitamin, bu gələcəyin anasıdır. Əskər deyəcək, bu. Ələyəqi bu gündə. Məmur öz başlarında qurban olubdur. Bunlar. Biz kasıbıq, ey kasıbıq. Bəlkə bu videodan sonra icra hakimi gəlib mənim balalarımı da öldürdülər. O belə şeylərə şeydir, qadirdir. Biz məmur öz başlarından zülüm çəkirik. Cənab Prezident, qurban olum sizə. Biz sizə inanırıq, dəstəkləyirik. Dəmir yumruq islahatlarını Sumqayıta da gəlsin. Qara maskalı qardaşları göndərin bura. Xilas olaq, Cənab Prezident, xilas olaq. Bizi bu zülümdən qutarın, Cənab Prezident. Bizim yaxşı yaşamaq haqqımız, hüququmuz var, gözəl qanunlarımız var. Lakin bunlar bizi tapdalayırlar. Belə olmaz, belə yerdə insan yaşamaz. Bu, Zakir Fərəcov öz balalarını burada kötürtməz. Qurban olun, kömək edin, Cənab Prezident, belə olmaz. Haqsızlığa son olsun, son olsun, qurban olun. Belə olmaz, Azərbaycanın ən gözəl şəhərlərindən biri də Sumqayıt şəhəridir. Sumqayıt günü-gündən inkişaf edib, gözəlləşib. Amma mən inanmazdım ki, bu gözəlliyin içində bu cünə bina var. İnşallah, Zakir Fərəcov, sizdən xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm bu ailəyə köməklik eləməyinizi. Lütfən, rica edirəm. Təşəkkür edirəm, sağ olun.